Salam dostlar, necəsiniz? Bugün Car Parking Multiplayer. Amma 3 dənə araç satacağım, 3 dənə maşın satacağım yani. 3 dənə coinli, qəşəy səliqəli maşınlar satacağım. Və bu maşın mənim da daimi maşınımdır. Bu gördüyünüz Lada Vaz 2107. O maşını mən dəyişdim buna. Bu maşının nömrəsi də səliqəlidir. Özel yığılmadı, mən için yığılıb. Mən için yığılıb, özel yığılmadı. Gəlin, buradan bir dənə coinli maşın seçsək. Məsələn, bu maşını. Neçə coin olduğunu bilmirəm. Amma bu maşını verə bilərik. Gəlin, bu maşına bir dənə polis taxay. Və odaya girim, oda girim, oda... Yayda. Oda bir dənə oda tapım, odaya girim və o odada satım. Gözləyin, gəlirəm. Tam olaraq odaya girirəm. Baxa bilərsiniz. Yəni inanın mənə, heç kəs yoxdur yanımda. Başqa heç kəs yoxdur. Burada anca başqalarıdır. Gördüyünüz kimi girdiyim oda belə. Nə qədər türk var. Yəni gedək bunu tuşlara tutub. Mən videonu dayandırma nədənim oldu. Çünki bəzən görürsən ki girmir. Məsələn neçə dəfə əlləşdim axır girdi. Odaya bəzən görürsən girmir. İnternet bizdə biraz pisdir internet. Ona görə bəzən görürsən girmir. Mən ona görə videonu dayandırdım ki girəndə açsın videonu. Atırdı. Üstünə vuran kimi atırdı. Nə bilim nə problemdir amma buraya giririk. Yazırıq buraya. Hediye. Hediye. Və 1 manata satdığa qoyuruq. Görə elə bir kim alacaq. Hələ alan görsənmir. Mən biləm bu Mercedes-də alacaq. Və gördüyüz kimi bu maşınımızı satdıq. Birinci maşınımız min buna. Ağır yazay. Gördüyünüz kimi birinci maşınımızı satdıq. Gəlin ikinci coinli maşınımızı satay. O maşını alım satım. Gözləyin. 500 coin imiş. Al. Hə. O birisi gedək. Bunun sirəni hər halda itmədi də dayı. Bunun sirəni tap. Ay da sirən pululaşdı. Problem yoxdur. Bu birisi maşında pullu deyil ki yox. Əsas o birisi maşınlarda pullu olmamasıdır. Bu maşın olmaz. Bu heç yoxdur məndə. Var idi, dostlarıma verdim. Hansı maşınlar coindir tam bilmirəm. Bu coindir, onun çox baha coindir də. Gəlin buradan. Coindir maşın deyəndə bir dənə coinli tır mı satayım? Coinli maşın deyəndə hükmən deyək coinli maşını satım. Gəlin, bu səfər biz bu maşını satayım. Nissan Gitya. Nissan Gitya-ı alay. Mən yığmamışam. Bu hesabı mənə hədiyə eləyən maşını belə yığıb. Yəni, bitdi də qalır. Nissan Gitya. Grab it. Nissan Gitya-ya bir dənə Türk bayrağı qoyaq. Yox, yox, yox. Türk bayrağı yox. Bir dənə Azərbaycan bayrağını at bunun yana. Badikitlərə gəl. Badikitdir də. Amma badikitə taxıcam. Coinli bir şey varsa taxaq. Yox. Gəlin heçbəsinə baxın. 1600-dür. Gəlin çatar. 1600 HP-yi. Gör, nə maşından satıram. 1600 HP-yə maşın satarlar. Millətə. Gör, indi girəcək. Əgər girsə, alı olar. Girəcəyə görək. Girdi, əla. Super girdi. Bəzən görürsən, girmir. Bu nədir yaxı? Bapar bunu. Hə, yox. Dil oyanın. Sizdən deyil, əmin? Getdi, yeee. Gəl, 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 gəl. Uy, zor
geri dönüş böyle olurdu gaga. Çarparken iç seçer videolarımda da gaga şey çıçarır elir ama doğru duruyor gaga. Bizliği değil gaga, bize değiller elir. Oy oy oy, dayan. Dayan dayan, gaza basmalı değil maşında. Maşında bir tane gearbox ayarı çekirsen, sürürsen. Sadece ben bunu satmalıyım. Yazay bunu. Bire. Alana hayırlı olsun. Alana hayırlı olsun. Minsu. O minip sürerken biz de keçek o birisi maşınımıza yavaştan. Koy bir tane sürsün. Oy ne nece? Oyundan çıkan da o maşın gelecek ona. Bu yiyeceğine maşını hiç satabilirim. Ama satmayı da olmaz da bu maşını. Bu ne? Hayır aslında bu maşın zor maşın. Neçeydi bu? 1 milyon. Al geçsin. Bütün bağlı maşınlardan satmaya çalıştım. Canım. Sebirlerden satın mı yoksa? Gel buraya. Yok ha. Ben el bir maşın almış onu sürmürem ha. De bu. Bugatti sevmirem. O zaman Bugatti sevmirem. Götüray Bugatti'ni satay. Bugatti sevmirem aslında. Girsin. Otuda kaç nəfər var? He? 16 nəfər. Oha yani. Nə qədər. Odan bayıldıblar. FPS daha da azalıb. 15 qalsaydı kasması daha da az olardı. Sizə deyim. Əgər odanın doluluğu 15-də qalsaydı. Gedək satay bunu. He. Hop kaşar. Videoda yandıya biraz kasır. Ancak problem yoktu. Yani. Bırakma bir tane yol ver. BM. Soy soyduracaksan. Yol ver. BM'lerden yol tapmaya olmuyor burada ya. Ha, şükür elhamdülillah. Bu ne de yazmadı ha? Şükür. Aa, benden hayırlı olsun. Ama biri alacak bunu ya. Bu almaz. Yani o Chrome Bugatti sürür. Niye hiç kes almır? Baba biri alsın da. Hani Bugatti bu kadar değersizdi. Ha. Aldılar. Ben de diyorum da Bugatti değersiz maşındı. Hiç kes sevmir. Geldi biri aldı yetti. Ve gördüğünüz gibi 3 maşın sattım. Bir tane de maşın satma istedim. Takipçim ama takipçim yoktu da yani böyle de. Gəlin videoyla biraz gəzək, sonra videomu bitirəcəm. Görün mənim Audi'm buradadır. Sevdiyim Audi. Onu götürün qoy. Oy. Mənim Audi'm, sevdiyim Audi'dir. Sadəcə rəngi bunun pisdir də. Bunu bax, bu rəngi alırsan. Sonra bunu şey edirsən. Sonra bunu dəyişsən. Bunu gəlib buradan bu rəngi alsam, bunu gəlib buradan. Buna gəlib buradan. Narıncı rəngi, sarı rəngi, narıncı rəngi alsam. Bak olur belə bir rəng. Ancaq gələk bunların hamısını sıfır yazsam. Bundan başqa. Biraz narıncımsı bir dənə rəng verirəm. Buna gəlib buradan qırmızı edirəm.
Of qəşəng. Sonra fara rənglərinə gəlirik. Fara rəngin qırmızı, tüstün rəngin də narıncı idisən. Bu qədər. Sonra deyək təkərləri buradan gəlirsən. Yəni sadə bir dənə fasonda yığıram dedim üçün. Gəlirsən bunu bədəliysən. Bunu buradan yaşıl eləyirsən. Bunu buradan narıncı. Bundan işi de olmasın ha. Bunu buradan gəlib buradan qırmızı eləyirsən. Bu da şeydir. Takısın. Olur böyle bir maşın. Sonra bunu bir tane şey peredok verirsen. Tabağını da yüncül kaldırırsan. Azerbaycan stilinde. Hayda da cennet her şeyde biz böyle sürürük. Maşını yığacağım ben. Sadece hendeli videoda yamraya biraz sağda yığıram. Sevdiğim maşın da özü. Bunu vursam. 1695 hiçbir ediyorsan siyah sürülmeye hazır. Biraz odalarda gezey. Sonra da oyundan çıkay. Bu serinin devamı istiyorsunuzsa bir 10 like gelmelidir bu videoya ki bu serinin devamı gelsin. Aslında 10 like yok. Ne kadar like istemeliyim? Sadece özüm 10 like deyirəm. Siz 10 like'dan çoxun atmaya çalışın. Çalışın deyirəm atın. Ben özüm 10 like deyirəm. Siz 10 like'dan daha çoxun atmaya çalışın. Düştünüz. Oy geçe. Zloydan. Bu ay zordu, zordu, zordu gagaşım. İki teker kaldırıyordu. Asır Azerbaycan malıdır bu. Hop geçe. Hop, hop, hop geçe. Azerbaycan malıdır bu. Hop, sarı renkte tüstü. Sarı mısın ayrıntı da? Hop geçe. Hop geçe. Tek hile diyesem ben burada. Atırıyor. Polis şey takanlar hile değil. Hilediler. Polis sireni ya da takanlar çok o hiledir. Pul verip çünkü etkes almaz. Pul verip alma çok akılsızdı yani. Veren de varsa yani varlıdır ki oyuna pul verip polis şey takır. Varlıdır yani. Hop. APK yükliysen hop. Geçe oynaysan. Bu arada ben sizin online cevaplarımı herkes bu videonun yorumlarına ID'sini yazsın. Oyun kastı. Herkes bu videonun yorumlarına öz ID'sini yazsın. Yani idin. Yazsın ve ben onlarla girmek istiyorum. Aha dostumuz mesaj yazdı Musa. Ay Musa, Musa WhatsApp'tan da day nömrəm var məndə. Gözləyin, cavab verim gəlirəm. Oldu uşaqlar, bu videodan bu qədər demək istəyirəm. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Gələn videolar görüşənə dək, bay bay əfəndim. Mağazin 042 kanalında qalın ha, başqa heç yerə ayrılmayın. Bay bay əfəndim.